toponimləri ensiklopedik lüğət kitabında qeyd olunur ki, 2-ci əsrin əvvəllərində yaşayış məntəqəsində Məhəmməd Ömər Osmanoğlunun Mədrəsə Tibbi adlı müalicəxanası olub. Bununla əlaqədar kəndin adının məlhəm sözündən ibarət olması... Xüsusi üsullar, xüsusi müalicə üsulları olmuşdur. Məsələ, onlar qaranlıq tövlələrdə inəklər saxlayırlarmış və həmin inəkləri xüsusi dərman bitkiləri ilə qidalandırırlarmış. Həmin dərman bitkilərin tərkibində olan zəngin vitaminlər həmin südün tərkibinə keçir və bununla da onlar həmin süddən istifadə edərək xəstələri müalicə edirlərmiş. Bu obanın şəfaverici xüsusiyyətlərə malik olan otların, çiçəklərin, ağac və kolların hər birinin ayrıca bir dəyəri vardı. Burada olan gül çiçəklə, bitkilərlə burada çox güclü təbabətlə məşğul olublar. Və həmçinin mənim də ondan çox da olmasa bir xeyli anlayışım var. Coğrafi mövqe və havanın son dərəcə təmizliyi günün istənilən saatında çox əlverişlidir. Kənd əsasən kəndin aşağı hissəsində məskunlaşıb tarixən. Bunun da əsas səbəblərindən biri ondan ibarət olub ki, mərkəz rolunu oynayıbdır. Məlhəm kəndi həm də zəngin təbiəti ilə fərqlənən Şamaxının ən səfalı guşələrindən biridir. Burada gözəl bulaqlar, bir-birinə səfalı bulaqlar da var. Bu bulaqların hər birinin özünün bir tarixi var, mənalı bir adı var. Nənə bulağı, Kürzə bulaq, Böyük Pir bulağı, Daşlı bulaq, Həşim bulağı, Həmzə bulağı, Böyük bulaq, Kiçik bulağı və s. bulaqlar mövcuddur. Həşim bulağı Məlhəm kəndinin tarixində önəmli rol oynamış Mollalar nəslinin nümayəndəsi tərəfindən salınmış bir bulaqdır. Adnan deyilən yurt yerləri, min bir dərdin dərmanı olan müalicəvi bitkilər, dadlı ləziz meyvələr, bulaqlar bu diyarın təbii sərvətləridir. Məlhəm kəndi ətrafında ən yadda qalan, öz adı ilə məşğul olan toponimlərdən biri Şamaxı şəhərinin arxa fonunda olan Pirdirəki dağıdır. Pirdirəki, pir görən deməkdir. Bildiyimiz kimi kəndin cənub hissəsində yeraltı hüzrələr olmuşdur. Həmin yeraltı hüzrələrdə yerin altı ilə axan su hüzrələrindən çıxan su şırıltılarının zümzüməsi ilə ruhi xəstələr müalicə olunurmuş. Vaxtı ilə qədim yaşayış yerində məskunlaşan məlhəmlilər indiki yurt yerini sonradan salmışlar. Coğrafi mövqeyinin əlverişli olması ilə, ətrafında təbii bulaqların, otlaqların zəngin olması ilə əhalinin diqqətini çəkib və məlhəm əhalinin ilk məskunlaşdığı və heyvandarlıqla, maldarlıqla, kənd təsərrüfatının bütün sahələri ilə məşğul olduğu sahələrdir. Təbii ki, maldarlıq, ondan sonra ağartının alınması, süd məhsullarının alınması da əhalinin məşğulluğu içərisindədir. Deməli, Məlhəm ərazisində Uludöz, Yazdağ adlanan ərazilər mövcuddur və həmin ərazini bağlayan Soyuq bulaq bulağı vardır ki, bu yayın belə deyək, ən isti çağlarında belə sərin bulaqları ilə məşhur olan ərazidir. Ondan sonra Şıxnovur adlanan bizim ərazimiz, ondan sonra Böyük Meşə, Kiçik Meşə adlanan ərazilərimiz, bütövlükdə bunlar Məlhəmin belə deyək, təbiətini, ondan sonra coğrafi mövqeyini özündə birləşdirən böyük ərazilərimiz, şəffalı ərazilərimizdir.
Burada da kənd cəmatının həyat tərzi, təsərrüfat həyatı getdikcə öz axarına düşmüşdü. Kənd çox aşağıda olub, balaca bir kənd olub, dərənin qırağında olub. Sonra yavaş-yavaş insanlar, bilirsən, artdıqca, ailə qurduqca ehtiyac olur torpağa, yavaş-yavaş başlayıblar gəlməyə üzü yuxarı. Uzun illər keçsə də, kənd sakinləri ata-babalarının yaşadığı qədim yurt yerləri haqqında maraqlı məlumatları xatirələrində bu gün də yaşatmaqdadılar. Kəndimizdə eyni zamanda böyük filmlər çəkilib. Nəinki kəndimizdə, ümumiyyətlə Şamaxıda böyük filmlər çəkilib. Məsələn, bunlardan ən məşhuru Dədə Qorqud filmidir, Pirquluda. Vaxtilə çəkilib. 1984-cü ildə Bəyin Oğurlanması filmidir. Bu gün də biz bu filmə böyük maraqla baxırıq. Baxmayaraq ki, film çəkiləndə bizim yaşımız az olur. Məsələn, mənim cəmi 4 yaşım olur. Amma müəyyən səhnələr və ondan sonra kəndin ərazisi, kəndin küçələri bütövlükdə filmdə əks olunduğuna görə bu gün də biz bu filmə sevə-sevə baxırıq. Eyni zamanda Azərbaycan böyük kalifə sənətkarları, aktyorları bu filmdə belə deyək, bircə əmək veriblər kənd əhalisi ilə birlikdə. Ay cəma! Bu kino ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Bax, bu kino zəhmətkeşləri durub oradan gəliblər bura bizim yanımıza. Ayə gəliblər bizi çəksinlər kinoya. Bizim də borcumuz əlimizdən gələn hər bir köməyi onlardan əsirgəməməkdir. Bəyin Oğurlanması filmi əsasən Məlhəmdə 4 evdə çəkilmişdir. Əsas bax bu ev olmuşdur. İsrafil bəyin evi, daha sonra Nəsibə xanımın evi, yəni o hal-hazırda mənim yaşadığım evdir, həmin evdə çəkilib. Əlbəttə, o dövrdə mənim hələ 7 yaşım vardı, amma buna baxmayaraq o qədər maraqlı idi ki, o kino çəkilişi indiyin özündə də mənim gözlərimin önündən getmir. Biz orada bir-birinə məşhur aktyorlarla tanış olurduq, onlarla ünsiyyətdə olurduq. Anam həmişə yadıma gəlir, çörək yapanda Mirzə Babayev deyirdi ki, küt aşır, küt aşır deyərdi. Anam da qəsdən həmişə xəmiri küt aşırardı. Mirzə Babayev də motal pendiri ilə o kütdən yeyərdi. Biz uşaq idi, kino çəkiləndə Arif Quliyev də mərkəzi küçədən qaçırdı. Qız da onu tində gözləyirdi və onlar orada, onların arasında dialoq baş verdi. Biz dialoqu eşitmirdik, çünki kadra düşməmək üçün bizi kənarlaşdırırlar, amma uzaqdan seyr eləyirdi. Həmşə də uşaqlar Arif Quliyevin başına yıxışardı, o da bizi güldürərdi. Gəl, sayın aparım da! Sən gedin, mən tələsinəm! Sana, mən sənə demək istəyirdim ki... Elə mən də. Nəyi? Səni sevdiyimi. Hə? Elə mən də. Onda axşam gələrsən. Hara? Ora! Kənd cəmaatı ilk vaxtlar əsasən heyvandarlıqla məşğul olublar. Burada tarixən sənətkarlar olub, dülgər, xalçaçılıq olub. Bir də qara keçə düzəldirlər. Burada bir tayfa var, Mirəli tayfası. Onlar ancaq qara keçə düzəldirmiş. Yundan palas kimi onu döyürdülər, qara keçə. Onu sonra tərəkəmələrə satırmışlar. Bu qoyunçuluqla məşğul olanlara ki, onlar həmişə çöldə olurlar. Alaçıq düzəldəndə üstünə o su da keçirtmir.
Bu yerlərdə məskunlaşdıqdan sonra əkinçiliyə də üstünlük veriblər. İndi məlhəmlilər müxtəlif kənd təsərrüfatı məhsulları əkib becərirlər. Son dövrlərdə əhali, yerli əhali təbii ki, əkinçiliklə, maldarlıqla məşğul olur və bu onların həm gündəlik belə deyək, təsərrüfatlarını, eyni zamanda özünün məşğulluğu təmin edən sahələrdən biridir. Təbii ki, məlhəm kəndi qədim olduğuna görə burada su dəyirmanlarından geniş şəkildə istifadə olunub. Hətta bu su dəyirmanlarından istifadə üçün qonşu kəndlərdən də məlhəmə üz tutanlar çox olublar. Və bugün də o su dəyirmanlarının ənənəsi su dəyirmanları olmasa da o ənənədən istifadə olunur. Təbii, təndir çörəyinin bişirilməsi, bütünlükdə belə deyək, kəndin gündəlik həyatını təmin edən ən mühüm vasitələrdən biridir. Məlhəmdə su dəyirmanı da olub. İndi biz onu görməmişik. Atam da danışırdı ki, onun elə datdı çörəyi düşürdü ki, bu evdə çörək bişirəndə 10 ev o tərəfdən bilir də ki, Fürəngəz çörək bişirir bu gün. Havaya baxır. Hava əgər yağışlıdırsa, biraz soyuqdursa, kürədə evdə yapırlar. Ancaq hava yaxşı münasib olanda təndirdə, təndir çörəyi bişirib yiyir. Kənddə arıçılıqla məşğul olan ailələr də çoxdur. Nemət Nəsirovun da məqsədi arı ailələrinin sayını artırmaqdır. Hal-hazırda 150 arım var. 150 arının 130-unu arana köçürtmüşəm. 20-si burada damazlıq. Damazlıq üçündür. Ana arı əldə etmək üçün. Yəni, hazır ana arı yetişdirək ki, aranda məhsulumuzu götürəndə o arıları yenə mən iki yerə bölüb, hazır ana arı verirəm, yenə təsərrüfatımı artırıram. Arıçılığa maraq göstərənlər çox olsa da, bu işin özəlliklərini bilmək heç də asan deyil. İndi arının artım dövrüdür, yumurtayan dövrüdür, yumurta qoyan dövrüdür. Ona görə də biz həftədə bir dəfə buna vitaminlərlə şirə veririk. Çəklik otu ilə, təbii yollarla, bəzi otlar var ki, onu ilə qaynadırıq. Həftədə bir dəfə, çox olmamaq şərti ilə. O qədər o şirəni verəcək ki, bizim bu zonada alma ağacı gül açdı. Alma ağacı çiçəklənəndən sonra biz şirənin qarşısını kəsirik. Artıq arı özün-özün saxlayır. Aranda bu saat orada çətənəl gül açıb, bəzi çiçəklər var, orada yemləmənin qarşısını kəsmişik. Ancaq burada damazlıqdan ötər ki, əlimizin altında olsun, burada artım üçün. Dədədən, babadan bizdə olub musiqi alətləri. Necə ki, məsələ dəmirçi olub, daş ustası olub, taxta ustası olub. Yəni, biz də incəsənətə meyilli olmuşuq. Məsələ, dədən bilən dastanları heç bir aşıq bilmirdi. Əri ağacından qurduram iki belə kötüklərin. Onu çarpara eləyəndən sonra onlardan zurna da çəkirəm, balaban da çəkirəm, tütəyi də çəkirəm. Yəni, musiqi alətlərini düzəldirik. Yer adları tarixi keçmişi və ərazidə məskunlaşan tayfanın qədimdən danışdığı dili özündə əks etdirir. Burada
burada ən azından 10-12 tayfa var. Qocalı tayfası var, biz Qocalı gedirik. Mollalı tayfası var, anam tərəf Mollalı tayfası gedir. Şabanlı tayfası var. Şabanlı tayfası var, Əlibəyli tayfası var, Mirəli tayfası var. Kənd sakinləri hər qayanın, daşın, dərənin, yamacın adını qürur hissi ilə çəkir. Bu adlar onlara babalarından yadigar qalıb. Azərbaycanın digər yaşayış məntəqələrində olduğu kimi, təbii ki, Məlhəm kəndində də tarixi adlar mövcuddur, toponimlər mövcuddur və bu tarixi adlar dildən dilə, nəsildən nəsilə köçürülərək bugünkü günümüzə gəlib çatmışdır. Biraz yuxarı tərəfdə Asma Bulaq deyilən yer var. Hamısı bulaqlarla adlanır, çünki burada bulaq çox olduğuna görə bulaqlarla adlanır. Hacı Bulaq deyilən yer var, Meşəbəyi Bulağı, Sarı Qaya, yəni ki, yerlərimiz öz... Orada, məsəl üçün, bitkilər, vegetasiya dövrü bitirən kimi bu bir tərəfdə başlayır arıçılıq üçün. Ona görə hərənin də öz atları var, ayrı-ayrılığında atları var onların. Adlar səbəbsiz qoyulmuyub. Hər adın öz mənası, öz yükü var. Bu adların hər birində maraqlı tarix yaşayır.